Hər birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bütün əşyalarla birlikdə. Çəkilişə mətbəxdən başlamışam. 2 mərtəbəli 4 otaqlı ev, dediyim kimi bütün əşyalarla birlikdə. Gördüyünüz bütün əşyalar hamısı brend əşyalardır. Mətbəx mebeli üstü mərmər daş və tavan hündürlüyü müasir üsulda mətbəxdir. Evdə uzun müddətli yaşayış yoxdur, dəyərli izləyicilərimiz. Ev biraz baxımsız ola bilər. Burada yerləşir sanitar qovşaq, birinci mərtəbədə olan. Bölgü dəhliz vasitəsilə aparır. Gör giriş qapı, bu hissədə qonaq otağı, mətbəx, sanitar qovşaq və ikinci mərtəbəyə çıxan pilləkənlərdir ki, beton pilləkənlərdir, üzü mərmər daşlarla işlənilib. Alt hissəsində belə bir qladovka da yığılıb. Bu hissədə paltar yuyan yerləşdirib dəyərli izləyicilərimiz. Gördüyünüz kimi bu da brend markadır, 8 kiloqramlıq. Qonaq otağı da tam təchizatdır. Hər birisi evdə qalır. İstilənmə kombi sistemidir. Bütün batarikalar quraşdırılıb, internetinə kimi var. İkinci mərtəbəni təqdimat edeyim, sonda həyətyan sahəsində göstərəcəm sizə. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Ev sahibi ölkədə yaşamadığı üçün satmaq qərarına gəlib. Mərtəbə arası manat beton, cüt daşdan inşa olunub, fundament kəmər hər birisi mövcuddur. İkinci mərtəbənin ilk öncə sanitar qovşağını göstərim. Gördüyünüz kimi tam təchizatdır. Burada yerləşir yataq otağından birincisi. Bu hissədə ev sahibinin qardırob otağı eləyib. Evin ən böyük otağın ev sahibi qardırob otağı eləyib. Gördüyünüz kimi ev sahibi yəqin ki geyimdə çox üstünlük verən bir adamdır. Qardırob otağı eləyib. Bax, geniş bir qardırob otağı, hər birisi evdə qalır. Burada digər yataq otağı yerləşir və eyvana çıxışı da var. Qiymət də gözəl qiymətli, kupçalıdır və həyətyanı sahəsinin təqdimatını eləyim. Dövlət ipotekasına yararlıdır. Abşeron rayonu Masazır qəsəbəsi, 6 nömrəli məktəbin tam yaxınlığı, 569 nömrəli marşrutda da hardasa 300 metr məsafəsi var. Bu hissədə kombi yerləşdirib. Kombinin içindən görürsünüz ki, evdə uzun müddətli yaşayış yoxdur. Həyətyanı sahəsinə bir maşın rahat şəkildə daxil olur. Ehtiyat su çəni, su nasosu, bütün kommunallarda təbii ki var. Üz görünüşdə bu cür. Nədir dəyərli izləyicilərimiz? Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Tam əşyalarla birlikdə 110 minə təklif olunur. Ev sahibinə təcili pul lazımdır. Əgər real müştəri olarsa qiymətdə normal endirimdə olacaq. Hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.